bütün əzizlərə, müsəlmanlara başsağlığı verirəm. Xüsusilə əziz İran xalqına və böyük rəhbərə başsağlığı verirəm. Allah Taala bütün o dünyanın ki hər yerində müsəlmanları terror eləyirlər, zülm eləyirlər. Allah o zülm edənlərə lənət eləsin. Bu gün o şəkillərdə sərdarın kəsilən qoruçu düşmüşdün yerə, o parçalanmış bədəndən yadınıza bir düdük oğuz al. İmam Hüseyin ağa qardaş başı üstünə gələndə o